Deməli insanlara yoğurt paylayırlar pulsuz, reklam eləyirlər. Birini də mən aldım. Belə gəlib keçənlərə bax belə yoğurt verib reklam eləyirlər. Yəqin ki Azərbaycanda belə şey olmaz. Aktivya yoğurt pulsuz paylayırlar, reklam gedir. Avropa İsveçrə dağılır. Bax belə. Birini də mən aldım. Azərbaycanda belə bir şey olsa növbə yaranardı ki, millət gəlsin, havayı alsın. Bir kuruqda fırlanıb, bəlkə təzdən bir də gələrdilər. Amma bax belə, havayı bax, dağılmış Avropa. Bəyənin paylaş, Avropa dağılır. Görək nədədir, mən də gedim nuş eləyim.